kəsə salam, YouTube kanalıma və növbəti vloguma xoş gəlmisiniz qızlar. Bugün yenə də səhər erkəndən oyanmışam, yoldaşım işə getdi. Mehrini baxçıya yollamamışam qızlar, 3 gündür Mehrin evdədir. Qızdırması var, boğazı gəlib boğazı ağrıyır. Ona görə evdədir, böyük ehtimal ki, bu həftə göndərməyəcəm. Yoldaşımı yola saldım, daha sonra qalxdım yuxarı. Paltarlar var idi, onları rahatladım. Daha sonra çarşaflarımızı dəyişdim. Kondisioneri də yandırmışam. Kondisioneri yandıranda pilləkənin ağzına biz belə bir pərdə tutmuşuq. Yəni, özümüz düzəltmişik də ki, hava axını aşağı getməsin, yalnızca yuxarıları sərinlətsin. Daha sonra bu çarşafları da maşına atacağım. Paltarları da yığmışdım. Ütlənəcəkləri ayırdım. Bu ütü stolu demək olar ki, 3-4 aydır ki, boşalmır. Yalnız bir gün, 2 gün arada boşalır və yenidən paltarlarla dolur. Paltarları da atdım maşına və gözləyəcəm maşın işini bitirsin. Paltarları da sərib. Gedəcəm idmana. Bugün idman günümdür. Həftənin cüt günləri, 2-ci, 4-cü, 6-cı günləri idmana gedirəm səhər. Düzdür, bugün biraz gecikdim, paltarı duydum ki, bitsin, ona görə biraz gecikdim. Gəldim idmana, yavaş-yavaş yuxarı qalxıram, buranın da biraz pirəkanı fərqli pirəkandır. Mənim belə aralıqlı pirəkanlara biraz fobiyam var, ona görə çıxanda maksimum ehtiyatda çıxıram. Bilmirəm niyə, amma qorxuram. Gəldim, əynimi filan dəyişdi, daha sonra keçəcəm zala məşq eləməyə. Heç kim yoxdur. Əsasən, səhər tezdən burada aerobika məşqləri olur. Qızların çoxu aerobikaya gəlir. Bir də deyirlər ki, saat 4-dən 5-dən sonra adam çox olur, yəni işdən sonraki vaxtlarda. Mən amma, belə deyim də, 12-nin yarısı gedirəm. 1-ə qalmışa qədər məşq eləyirəm və qayıdıb gəlirəm. Paltarlarımı yığdım. Daha sonra keçəcəm dediyim kimi zala. Əslində bir dənə qız var idi, bir yerdə elə məşq eləyirdik. Sadəcə olaraq o da bura belə müvəqqəti gəlir. Şəhərdə yaşadığı üçün şəhərdə gəlir. Amma bugün gəlməmişdi. Özü də demişdi ki, gəlməyəcəm. Yəni, onunla bir elə söhbət eləyərkən biraz vaxt getmiş olur. Tək olanda isə gec gedir, nə yalan deyim. Mən də telefonuma filmlərim. Qaçış alətində hərəkət eləyəndə filmi qoyuram, filmə baxıram. Ati də yağ yandırmaq üçün dağ rejimdəm, yəni belə üzünü biraz yuxarı qaldırıram. Sürətini, hər bir şeyini ayarlayıram və idmana başlayıram. Elə bununla başlayıram ki, bədənim biraz isinsin, daha sonra digər trenajora keçirəm. Əslində, burada elə də çox trenajor yoxdur, yəqin ki, görürsünüz. Sadəcə olaraq, yəni, mənim daha çox xoşuma gəldi. Əsas da təmizlikdir. Yəni, əlavə özümlə gətirməyə də heç nəyə ehtiyacı yoxdur. Ona görə elə burada qərar tutdum. Əslində, çox yerə baxdım. Ətraf çox idman zalları var idi. Amma ən bəyəndiyim bura oldu. Bir də ki, ən bəyəndiyim xüsusiyyət odur ki, sırf bura qadınlar gəlir. Yəni, kişilərin girişi qadağan. Kaş üzgüçülük hovuzu da olardı, amma təəssüf ki, üzgüçülük hovuzu yoxdur. Yəni, əsas ona görə, yəni, kişi və qadın saatları ayrı olan zallar, yəni mən oralara getmək istəmədim. Məşqimin indi isə marketə gedəsiyəm qızlar, alacaqlarım var. Bugün sizə əslində əsas 2 resept var, onu göstərmək istəyirəm. Halamışam, vloga çəkmişəm. Bu, həmin yeməklərin vlogu olacaq. Ona görə də, yəni, evdə gördüyüm işlərdir filandır. Çox elə də çəkiliş etmək. Vlog çox da uzun olmasın. Sadəcə olaraq, yeməkləri pişirmək üçün bəzi ərzaqlarımız əksik idi. Evdən çıxarkən son olaraq baxdım, nəyimiz var, nəyimiz yox və idmandan çıxan kimi elə yanında böyük bir Bravo Market var, Şuvalanda yerləşir. Gəldim Bravo Market-ə. Hava da bugün əslində çox isti idi, hədsiz isti idi.
Bir evdən çıxmaq istəmədim. Düşündüm ki, bəlkə bu gün getməyim, növbəti dəfə gedərəm. Amma dedim ki, yox, məzuniyyətim bitəcək, bundan sonra işə başlayacağam. Ona görə də günlərimi boşa vermək istəmirəm. Yəni, idman günlərimi boşa vermək istəmirəm. Özümü məcbur eləyib çıxmışam evdən əslində, qızlar. Nəysə, marketə gəldim, təmizlik şeylərinə baxdım. Əsasən, Arab sabunu axtarırdım, tapa bilmədim. Xlorumuz bitmişdi, xlor aldım, süd aldım, qreçkamız yox idi, qreçka aldım. Əsasən, meyvə tərəvəz aldım, çünki içəri girəndə gördüm ki, bir marketlərdə hər vaxt yaxşı meyvə tərəvəz olmaq. Amma elə ilk girən kimi meyvə addelində gördüm ki, yaxşı meyvələr var. Ona görə bir uşaqlara meyvə aldım, hazırlayacağım, hazırlamaq üçün. Ərzaqlar lazım idi, tərəvəzlər lazım idi. Onları da almışam, artıq kassaya gedirəm. Əslində, hər şeydən az-az aldım qızlar, çünki yəni, maşınsız idim, yəni, yoldaşımla getməmişdik. Gətirmək biraz çətin olacaqdı. Deməli, qızlar, bağışlıqda da yazmışam, kokos mürəbbəsi hazırlamışam. Onu sizinlə bölüşəcəm indi. Deməli, bizə lazım olacaq 1 litr süd, 1 stəkan şəkər tozu, 1 çay qaşığı qabartma tozu, bir də ki, kokos, yəni xırdalanmış şalda olan şirniyyatlar üçün istifadə elədiyimiz kokosdan istifadə eləyəcəyik. 300 qramdır kokos, amma mən əvvəldən deyim ki, qızlar, siz 300 qramdan yox, 200 qramdan eləyin. Çünki, nəysə, sonda deyərəm səbəbi nədir. Amma, yəni, reseptini verəcək olacaqsa, deyim konkret olaraq ki, 1 litr süd, 1 stəkan şəkər tozu, 1 çay qaşığı qabartma tozu və 250 qram, 200-250 qram da kokos tozu. Birinci 1 litr südlə 1 stəkan şəkər tozunu bir-birinə qarışdırıram soyuq halda. Bir-birinə qarışdırıram. Daha sonra ocağın üzərinə qoyacağım qızlar. Əslində bilmirəm, yəni verdiyim reseptləri tam anlamıyla başa düşürsüz. Yəni, yaxşı başa sala bilirəm, yoxsa yox. Yəni, mən food blogger deyiləm. Sırf yəni, yeməklər barədə çəkiliş etmirəm. Nə hazırlayıramsa, onları göstərirəm sizə. Nəsə aydın olmasa, şərh bölməsində təbii ki, yazıb soruşa bilərsiniz. Deməli, süd və şəkər tozu qarışımını böyük qazana qoydum. Vam xodda, çox belə az xodda qaynatdım südümü. Qaynayandan sonra üzərinə bir çay qaşığı qabartma tozunu əlavə edirik və durmadan qarışdırırıq qızlar. Yəni, həcmi biraz artır. Daha sonra o həcmi, belə deyək də, sönəcək, elə süd qazanın harasından idisə, ora qədər sönəcək südümüz. Bu qabartma tozunun atılmasının səbəbi isə odur ki, mürəbbə xarramasın, yəni belə pesok içində bərkiməsin, onun üçündür. Yəni, bu mürəbbənin də əsas püf nöqtəsi qabartma tozuymuş. Daha sonra mən bəzi reseplərdə gördüm ki, qızlar skuşonka malaku deyirik, onunla da istifadə edirlər bunun hazırlanmasında. Düzdür, belə tam dəqiq bilmədim onu necə edirlər. Bir nəfər şərhdə yazmışdı, bir neçəsi də yazmışdı ki, mən də eləyirəm. Oradan gördüm ki, yəni skuşonka ilə eləyənlər də var. Deməli, südü qaynatdım, daha sonra qabartma ilə biraz qabartdıq. Süd qabardı və söndü. Sönəndən sonra mütləq şəkildə gözləmək lazımdır ki, süd sönsün. Ondan sonra kokosunu əlavə edirəm. Qızlar, indi deyim ki, niyə kokosu az istifadə eləyin? Çünki mənə elə gəlir ki, 1 litr südə 300 qram kokos çox oldu. Biraz elə bil quru kimi oldu, yəni şirəsi sanki yoxmuş kimi oldu. Ona görə deyirəm ki, siz əgər hazırlayası olsanız, kokosu biraz az istifadə eləyin.
Amma onu deyim ki, bir stəkan şəkər tozu falan tam qədərindədir. Yəni nə çox şirindir, nə də çox belə. Yəni ki, normaldır da, lap belə az da deyil şirinisi. Tam normaldır. Yəni pesoku bir stəkan saxlayın, 1 litr südə sadəcə olaraq 200-250 qram kokos əlavə eləməklə bişirin. Mən hazırladım, 2 dənə belə banka çıxdı. Bir də ki, mürəbbə qabı ilə belə qaldı. Dadına da baxdım, çox yaxşı idi, amma dediyim kimi biraz mənə quru kimi gəldi. Növbəti dəfə eləsəm, inşallah mən də kokosunu az istifadə eləyəcəm. Bu yaxınlarda biz bir restoranda olduq. Orada mən yemişdim kokos mürəbbəsini. Həmişə eşitmişdim, amma heç vaxt yeməmişdim. Xoşuma gəldi və reseptini də internetdən tapdım. Əgər siz də bəyənirsinizsə, hazırlayıb nuş eləyə bilərsiniz. Kokosu təkcə ilə çayla içmək kimi yox. Tort zat hazırlayanda arasına da vurmaq olar qızlar. Kremin arasına tökmək olar. Yaxşı, yəni dad vermiş olar. Daha sonra qızlar axşamı hazırlayıram. Bu yeməklərin kayseri yağlaması. Deməli, yarım kilo qiyməyə 2 qırmızı biber, 2 yaşıl biber, 2 və 2 dişdə sarımsağı doğrayıb əlavə elədim. Daha sonra üzərinə rəndələnmiş pomidor, bitki yağı və dozunun istiyotuna əliyyatını eləyəcəm. Amma öncə ərzaqları, daha doğrusu tələrin biraz ölməyini gözləyəcəm qızlar. Bu yemək də əslində neçə vaxt idi ki, beynimdə var idi. Həmişə MasterChef yarışması ki var, orada görürdüm. Yəni, yarışmacılar hazırlayırdılar. Çox marağımdaydı. Dadını düşünürdüm ki, necə olar. Axırı ki, qismət oldu, mən də pişirdim. Deməli, tərəvəzlər biraz suyunu buraxdı, öldü, belə deyək. Daha sonra üzərinə rəndələnmiş bir ədəd pomidoru əlavə etdim. Yeməyin adından da məlum olduğu kimi, bu yeməyin yağı bol olmalıdır qızlar. Ona görə haradasa 50 qrama yaxın kərə yağı, bir armudu stəkanda zeytun yağı istəsə, zeytun yağı və yaxud da hər hansısa bitki yağını əlavə edirsiniz və bişməyə qoyursunuz. Ədvalarını da əlavə etdim. Ən sonda isə üzərinə bir armudu stəkan su tökdüm. Artıq demək olar ki, qiyməm tam hazırdır. Yəni, artıq əlavə edəcək heç bir şey yoxdur. Sadəcə olaraq bişməyə qoyuram. Biraz yağa düşəcək, amma nə qədər yağa düşsə də istər-istəməz qiyməmiz biraz sulu qalmalıdır, sulu qalacaq. Yəni, çox da bişirib qurutmayın. Əslində, bu yeməyin yuxası olur. Yəni, yuxanı da özünüz hazırlasanız daha yaxşı olar. Biraz belə mayalı, qalın yuxa hazırlamaq lazımdır. Amma mən hazır yuxadan elədim. Yəni, yayın istisində xəmirlə nə yalan deyim, əlləşə bilməzdim. Bizim saytların birində görmüşdüm. Bir aşpazımız elə bizim öz yuxamızdan hazırlamışdı bu yeməyi. Mən də yəni, ondan götürmüşəm, əslində onun resepti ilə hazırlayıram. Türklərin reseptində, yəni, yuxada bişirilir də mütləq şəkildə. Səhv eləmirəmsə, onlarda belə lavaşlar olmur. Bəlkə də səhv bilirəm, amma məncə belə lavaşlar olmur onlarda. Deməli, qiyməm artıq hazır idi dediyim kimi və bu şəkildə gördüyünüz kimi yeməyi yığıram. Biraz belə ət tortu kimi bir şey oldu qızlar. Məsəl üçün, əsl öz reseptində orada yuxaları belə yağa batırırlar. Yəni, birinci qiymənin yağına batırırlar bütün kənarlarını falan. Daha sonra qaba qoyub üzərinə qiymə tökürlər. Amma mən elə etmədim. Çünki aşpaz orada bildirmişdi ki, bizim yuxalar nazik olduğu üçün, qiymə də çox yağlı olduğu üçün
Yəni ki, yuxalarda cırılma olmasın deyə yuxaları çox da yağlamayın. Həm də ki, yağlı yemək sərsəməz adamı tutur. Ona görə biraz belə üzərindən, ən sonunda ki, qatın üzərindən yağ əlavə etdim və belə bir neçə hissiyə böldüm. Əslində, 4 hissiyə bölürlər qızlar. Çünki bunun xüsusi yeyilmə qaydası var, çəngələ yığılma qaydası var onun üçün. Mən biraz belə balaca-balaca kəsdim və qatıqla servis edilir. İstəyirsiniz sarımsaq qatıq, istəyirsiniz belə adi, yəni qatıqla yeyə bilərsiniz. Yeyiliş qaydası isə bu cür nədir qızlar? Çəngələ belə doluyurlar və yeyirlər. Mən çox bəyəndim dadını. Bəlkə də öz yuxası ilə daha da yaxşı olar, amma evdəkilər də yəni